Fələstinin Həmas terror təşkilatının İsrailə hücumu nəticəsində ölənlərin sayı 350-yə çatıb. RTV-nin yerli mətbuata istinadən xəbərinə görə, hadisə zamanı 1864 nəfər yaralanıb. Bundan əlavə İsrail aviasiyası Həmas liderlərindən birinə məxsus yaşayış kompleksini bombalayıb. Yerli komandanlıqdan aviya zərbələrin gün boyunca davam edəcəyi açıqlanıb. Oktyabrın 7-sində İsrailə raket hücumları və Fələstin silahlarının ölkə ərazisinə daxil olmasından sonra Saxal ordusu Dəmir Qılınclar adlı hərbi əməliyyata başlayıb.